Vətən müharibəsində Murov dağ istiqamətində gedən döyüşlərdə qəhrəmancasına şəhid olan Azərbaycan ordusunun hərbçisi 2000-ci il təvəllüdlü Əliyev Hüseyn sahib oğlu Tovuzda dəfn edilib. O doğulduğu rayonun Əsirik Cırdaxan kəndində torpağa tapşırılıb. Dəfn mərasimində şəhidin yaxınları, döyüş yoldaşları, rayon sakinləri və ictimaiyyət nümayəndələri iştirak edib. Qeyd edək ki, o vətən müharibəsində itkin düşən 64 hərbçidən biri idi. Allah bütün şəhidlərimizə rəhmət eləsin.